Salam, hörmətli dostlar. Sizi yenə də salamlayıram. Bugünkü verilişimizin əsas mövzusu yenə də ay olacaq və ay haqqında olan yalanlar, cəfəngiyyatlar olacaq. Mən sizə bir neçə videoklip təqdim eləmək istəyirəm və bu videokliplər əsasında mən onları tərcümə edəcəm sizin üçün. Siz özünüz qərar verəcəksiniz. Yalanlar nə qədər böyükdür, nə qədər genişdir. Bəzi alimlərin fikrini öyrənəcəyik ay haqqında və bəzi kadrlara baxacaq. Bu kadrlardan aydın bilmək olur ki, ayı heç, necə deyərlər, heç yaxın gələ bilməyiblər amerikanlar. Nəinki amerikanlar, ruslar, çinlər və s. Gəlin o kliplərə bir yerə baxaq. Deməli, bu alim insandır, böyük bir alimdir. Adını, soyadını mən sizə istəsəz komentlərdə deyəcəm. Videonu Owen Benjamin paylaşıb. Siz yəqin ki, onu tanımırsınız, amma o bir komediyantdır və düz dünya haqqında olan məlumatları o da çalışır paylaşmaq. Amma təəssüflər olsun ki, YouTube-un yeni alqoritmi bir çox bu cür kanalların bağlanılmasına gətirib çıxardacaq. Çünki YouTube censorship elan edib və ümumiyyətlə düzgünlüyə, gerçəkliyə, ədalətliyə doğru böyük bir dünyada müharibə elan olunub. Gəlin bir yerdə izləyək. Klip get-gedə mən sizə çalışan tərcümə edib dayandıraraq klipi. Deməli, sual verir reportör ki, amerikanlılar aya gedəcək bu yaxınlarda və siz bu haqda nə deməli, düşünürsünüz? Bu professordur, böyük alim. 65-ci ildə amerikanlar ələ gedməyirlər aya və hamı elə bilir ki, amerikanlar aya gedəcək və s. və ilaxır. Deyir, 10 il bundan əvvəl bir alimlə biz danışdıq və o mənə dedi ki, bu bir qaya deyil, bu bir dağ deyil, bu yəni fiziki bir cisim deyil. Bu plazmadır. Və mən bu insanın dediyi ilə razıyam, çünki həqiqətən ay plazmaya oxşuyur. Kosmik plazma deyir, plazma deyir, yəni İndi o vaxtı biraz insanların fikri fərqli idi, amma yəni Moon fiziki bir cisim deyil. Yəni 58-ci ildən bu işlərlə məşğuldurlar. Deyir, heç vaxt baş verməyəcək və deyir ki, reportör soruşur ki, bəs bunlar qeyb aya çıxacaqlar, bilir, heç vaxt baş verməyəcək. Baxın, ay çox unikal bir struktura. Mən fikir versəz, baxın, ayın üzərindən belə bir xət keçəcək. Bu, elə bir ki, ayın yenilənməsidir, yoxsa qalaqramdır. Bunu dəqiq heç kim bilmir. Baxın, mən yenidən sizə göstərim. Gördünüz? Bax, budur. Bax, gedir, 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 yuxarı getdi. Ay unikal bir, deməli, cisimdir. Cisim də deməyik, bir struktur. Bəli, yəni ki, NASA-nın gördüyü demək olar ki, bütün işlər hamısı belədir. Yəni, pavilyonda Stanley Kubrick çəkib böyük bir ehtimalla, sonra da yazığı öldürüblər. Deməli, Tom Cruise-un filmindən sonra fikir verirsiniz, pavilyondur. Bütün bu quruluşlar hamısı pavilyonda çəkilib. Baxın, hamısı necə gələcək, relislər necə olacaq. Bəli, bu cür struktur olmalıdır. Kamera necə quraşdırılmalıdır. Hamısı bircə-bircə fikirləşiblər, fikir verirsiniz strukturu. Çox-çox maraqlı bir videodur. Stanley Kubrick böyük rol oynayır bunun formalaşmasında. Bu fərziyənin, bu yalanın, bu nağılın. Burada da çox maraqlı kadrlar var.
astronavtlar maraqlı işlər var. Bu struktur necə gəlib aya çıxıbsa bu? Bundan xörək yeməyi bişirirlər, bu şeyin içinə qoyurlar. Deməli, peşin içinə qoyub yeməyi bişirirlər, bu faliqadır. Yəni ki, bu o vaxt indi biraz texnologiya zadı yox idi. Cəmaatı allada bilirdilər. Cəmaatın başında oynaşa bilirdilər. İndi texnologiyalar, informasiya çoxalır. Biz internet, YouTube çox böyük bir mənfi rol oynayıb elit qüvvələr üçün, bu NASA üçün, yolların arxalarında duranlar üçün. Özü bu real kadrlardır. Özü heç bir gravitasiya, mravitasiya boş söhbətdir. Bu yəqin şeylə də, iplə, zadla bunu sallayıblar. Yəni, cəfəngiyyatdır hamısı, yalandır. Bir verirsiniz də. Kadrların çoxu yavaşladıblar. Yəni, bahalı kameraları vaxtı çəkiblər, yavaşladıblar və effekt alınıb. İndi bu kadra fikir verin, bu indi uçucuy. Çox belə gülməli, çox belə nağıldır da başa düşürsünüz. İndi bu da çox unikal kadrlar göstərəcəklər. Deməli, bu raket uçub gələndə yerə, əlbəttə ki, göydən, kosmosdan gəlməli. Bu kosmosdan gəlmir, təyyarədən bunu salırlar aşağı, kapsula, kapsul deyirlər. Bəli, dünya tarixində ən böyük an. 20 milyardlıq büdcəni bu cürə cəmaatın başına uğradaraq indi bunun paraşütü açılacaq və bəli və yerə düşəcək, onu təbrik edəcəklər, qucaqlayıb öpəcəklər. Məlumatlar çıxır, məlumatlar çıxacaq, çoxalacaq. Yalanlar həmişə saxlaya bilməyəcəklər yalanı. Və Werner von Braun'un sekretarşası, onun köməkçisi dedi ki, əvvəlcə insanları nə ilə qorxuducaqlar? Sovetlər Birliyi ilə. Sovetlər Birliyi dağıldı teröristlərlə. Teröristlər qutardı, indi çalışacaqlar uzaydan gəlmələrlə, inoplanetyanlarla, aliens-lərlə qorxutmağa. Budur əsas məqsəd insanları əl altında saxlamaq, kontrol altında saxlamaq. Lazım olarsa hərbi qüvvə də yer edəcəklər, lazım olarsa kosmik müharibə də elan edəcəklər. Amma cəmaat bilməsin, başa düşməsin. Bilin və agah olun, ey millət.